Ermənistanın çiçəklənən Ermənistan partiyasından olan deputat Nairazo Qarabyan İrvanın mərkəzində bəzi ünvanların Azərbaycanın milli qəhrəmanlarının adı ilə adlandırıldığını bildirib. Sum TV xəbər verir ki, bu barədə Erməni deputat Facebook səhifəsində yazıb. İrvanın küçələri Google xəritəsində Azərbaycanın milli qəhrəmanlarının şərəfinə adlandırılıb. Faktiki olaraq mən Polad Həşimov adına küçədə yaşayıram deyə o qeyd edib. Gülbahar Ülkər Samir Quliyev Sum TV